Herkese salam. Yeni bir vlogdan sizi salamlayıram. Bu hafta yine bir üniversite vlogu çəkirəm, amma bu hafta bayağı yoğun bir hafta olacak. Çünkü hem prosmotorlarımız hem kolleksiyonlarımızda dolu bir haftadır. Yani bolca maraqlı günler keçəcək. Hal-hazırda psixoloji dərsinə gedirəm. Kolleksiyonumuz var. Mən heç bilmirəm. Yani biraz bilən, yəni oxumamışam çox da. Müəllimə güvənirəm ki, yaxşı müəllimlik olur. Bəli dostlar, deməli, kolleksiyondan çıxdım. Təsəvvür edin neçə aldı oxumadan? 9 aldı. Oxumursan. Bəli, o da bir yerdə 9 almış. Yenə oxumadan. Son gün oxuyaraq belə deyim, amma tam oxumasam. İnsanlar da naşilə etmişik bu arada. Təsəvvür edin, ən axırıncı mən çağırıldım. Və o çağırılana qədər də hamıya yerindən cavab vermədim. Demək olar ki, hamısını öyrəndim. Müəllim də biraz gözdən girdim ki, hadi, qız bilir də bir şeylər. İşte sonuç olarak nəticə itibariyle baksaq, nəticəyə deyil, nəticəyə bakalım. Nəysə, 9 almışım dostlar. Bəli dostlar, deməli, dərsimiz bitdi. Bugün az dərsimiz var idi. Yəni 2 dərsimiz var idi, demək olar ki. İndi gedirəm 28-ə. Allahsız bir şeyim var. Hava bu arada çox qəşəngdir də, yəni. Mən əsl yaz havasını qızlayanlar, mən yaz sevirəm dostlar. Bugün yine bir kolleksiyonum var. Yine okumamışam. Sonra gidip okumamışam. Göre kolleksiyonumu necə gələcəm. A few moments later. Düz 1 saattir buradayım və hava küləklidir, soyuqdur. 1 saat soyuqluq doluram. Bir iki şey öyrəndim. Aslında asan mövzulardır. Yəni hamısı bildiyimiz şeylərdir. Yəni oradan polunu danışanda küləkləmək olacaq da, yəni bu havada olduğu kimi. Arzum aldım. Tapdım ve biz hala da burada da okuyoruz. Bir ders çalışmamışlar var. Şüpheli. Günə saat 10'da 11'də başlamışam. Ben 10'da başlayıp 11'de yatmışam. Mən də 11'də başlayıb 1'də 2'də falan. Ben dostlar, deməli, danışmağa yadına çıxartıyorum. Here we go again. 10. Deməli, biz kolleksiyondan çıktık. Okumadım dediğim imtihandan 10 aldım dostlar. 10. Bu kız bu şeyi bacarır. Arkadaşlar biz adı geçenlerin pek çoğuyla rakip bile değil. Ama yemek olarak sen saçımı yedim şu anda. Salladım vurdun ağzını. Doydu artık. Doydun mu? Dostlar biz yerimizi aldık. Bu Arzu'dur. Arzu'nu tanımırsınızsa. Birinci videodan Mədinəni tanıdınız. Bu da Arzu'dur. Burada Cəmlə var. Cəmlə, özünü göstər. Bu bizim qrupdur. Hələ bir-iki nəfər əysəydi qrupda. Onlar gəldi. Dairə. Halayı da ketçup demişəm. Ketçup sadəcə bir hissəsində tökürlər yəni. Herkese salam. Yeni bir gündən. Hamınızı salamlayıram. Bugün həftənin 3-cü günüdür. Ve bugüne de yine bir kolleksiyonum ve bir de prosmotrumuz olacak. Prosmotrum hazırdır. Yani düşünüyorum ki 8 var da yani inşallah resimlendim. Daha sonra kolleksiyonu da okumuşam. Bu sefer yani inkar edemeyeceğim. Ona göre ilerleyeceğiz arkadaşlar. Gəlirik işlerimizi götürmeye, prosmotra koymaya. Arzu. Bu da 219. Bizim favori yatağımız. Oha! Arkadaşlar bu ne? Ben dostlar. Deməli, Değerinde eğer buna doğru Oo, ne kadardı? Dostlar, burada baçokla bəs eləmir də bizə. Bizə çıxar işimizi. Dostlar bakın bu bizim işlerimiz. Bakın çok süper. Bu benimki değil ama. Bu benim şimdi. Dostlar axır ki bize de işıq gətirdilər. Can tağaq gör necədir. Ben beceriksiz dağıdacağım buraları. Çok qəşəngdir. İşığa bakın. Dostlar artık resmi bir şekilde influencer ışığımız var. Bura bakın. Çok şey deyip artık bütün TikTok videolarını burada çekeceğim. Çok geçeyim. İplerimi bağlayayım. Ben iplərini yığıram. Ayıptır yani öyle şeyler demez. Ders Bakın Medaş'ın
gözlər necə olub? Bebot makyaj edib gəlmiş. Mən Ve iyice bak yaşadım. elememişim. Sadece burada mavi diyene mavi attım. Ben her zaman gibi pinkoyum. Ben dostlar ciddi şəkildə Varsan blok elememsin. hazırlıq gedişmeli. Bundan sonra da prosmosiyadan sonra da olacaq bizə kolleksion ornament tarixindən çox saçma bilərsiniz. Bəli uşaqlar düzürük çünki hazır gəldilər uje. Hər kəs həyəcanlı şəkildə hazırlaşır. Buradan çıxdıq və düşündüyümdən aşağı bir qiymət aldım. 7 aldım. Ben 8 aldım. Mədiş 8 al, Arzu da 7 aldı və orada deyiblərmiş ki, işlərin hamısı bir-birinə oxşuyur. Nədir acaba? Çoxsu. Görmüyor da bunlar bütün akademik bir şeye. Az kim olsun? Neyse də dostlar, ona görə 7 aldım. Nəsə Mehmet'in zəhləm gedirlər, hiç sevmirəm. Hiç deyib rənkarlı. Siktim diye çaldım. Arzu rənkarlı qəşəng deyil. Hocam yani renkalı hiçbir şey değişmeyiz. Sıkıntı kardeşim ya. Bəli dostlar, kolleksiondan çıxdıq. Rəsmin 7 bal almağımızın nəticəsi olaraq daha yaxşı bir nəticə əldə elədik və ornament tarixindən də 9'a 100 aldıq deyəcəydim. İnşallah olur. 9 aldıq. Bu mənim üçün həqiqətən böyük bir nailiyyətdir də dostlar, bilirsiniz. Bugün də belə getdi dostlar. Eynən. O 7 hər şey pozdu daha hazırda. Neyse dostlar, gedirik. Bugün də bu qədər. Sabah axırıncı gündə görə sabah nələr olacaq. Dostlar, bugünün 4-cü gündür, yəni son gündür. Mən gecikmişəm çünki hoşuma gəlməyən olaraq qalmayıb. Neyse, gedirik. Bəli dostlar, prosmotrun hazırlıqları devam edir. Mədinə, hazırsan prosmotra? Yok. İşini Ben göstər. işime uğurluyublar. Ben onun derdini çekiyorum. Dostlar, sonunda işim hazır oldu. Ben göstereyim. Çok geçiyor oldu. Teşekkürler dostlar. Deməli, işlərdə göstərməm sizə. Bu rənkarlıq işidir. Bu bərabər. Bu da dekorativ neydi? Ha, dekorativ rənkarlıq işidir. İndi təsəvvür Hamının əli var. Bəli. Getirin. En güzel işimizi koyup en üstte. Biz elimi kaldırıyor. Çünkü o burada kalmayacak. Ele kalçı düşmesin. Oo. Asanlık da iyi daha yaparım. Dersi kaldı. Burasını Mədinə elədi. Burasını Xəticə elədi. Xəticə. Qalan yerdə mən eləmişəm. Özüm eləmişəm. Hər şeyi. Gecə yatmamışam. Rasim sen alıştıran bura. Sevirəm, bu ikisini çok severim. Arkada 3 tane var, onları da sevirəm. Arkadaki Böyle. 3 tanesini göster. Arkadaki 3 tanesi habere göster. Onları da çok sevirəm. Bu ikisini Tezdim ki, ben bu işi işləyənə kimi, ya burada gördüğünüz bu işi ya, bu işi işləyənə kimi neçə gündür bunu üstə əlləşirəm. Və bir gün yuxusuz qalmışam. Saat səhərə kimi, axşamdan səhərə kimi mən bu işin üstündə işləmişəm ki, çatdırım. Və ona rağmen çatdıra bilməmişəm. Gəlib burada işləyib, burada çatdırdım yəni, o verəcəm. Yəni, çox sinir bozucu bir olay idi. Gəl dedim, çox belə maraqlı günlərmiş keçəcək hər gün falan. Oldu sənə maraqlı. Dostlar, deməli akademiyadakı Sebastian'ı aldıq yoxlamağa. Arzu fikirləri necədir? nasıl Bu arada mən bəyəndim, dadı məncə qəşəngdir. Neyse. Ki mən fikirləşdim ki, hesabda bu çox maraqlı bir vlog olacaqdı. Yəni prosmotorlar falan. Yaxşı videolar. Gəldim. Olursa bizim bu rənkarın kafedrasında nəsə olub yəni. Bütün bildiğin 9 iç nəfərə yazıblar. Mənim 8 yazıblar. Arzuya 7 yazıblar. Yəni gecə gündüz mən o işin üstündə işləyirdim də yəni 8 Ben bunu hak etmedim. Ben bunu hak etmedim. Arzu əsəbdə hal-hazırda. Əsəbidir. Arzu. Ağlama. Tamam abi zaten moralim bozuk üstüme gelme. Tamam birader bir şey demedim. Merhaba dostlar. Videonun sonuna geldik. Məhvəli vlogun sonuna geldik. Bugün de yardımcılarımız o kadar yaxşı bir gün olmadı. Hem sağlık cəhətdən, hem psikolojik cəhətdən. Çünki qiymətim də aşağı gəldi biraz. Ev yox falan şeylərdir. Heç yaxşı olacaq bir şey yoxdur. Yəni belə, sağ olun dostlar. Ümid edirəm bu vlogun sizə maraqlı olar, xoşunuza gələr. Və əgər məndə görmək istədiyiniz başqa vloglar varsa, hansı tərz videolar görmək istəyirsinizsə,
kommentlərdə yaza bilərsən.